Salam dostlar, xoş gördük hər birinizi. Bugün mən sizinlə birlikdə Kaplan Exam Kit'in revenue ilə əlaqəli olan suallarını birlikdə həll edəcəyik və doğru cavab tapmağa çalışacağıq. Gəlin vaxt itirmədən başlayaq. Birinci sualımız 103 nömrəli sual. Gəlin başlayaq. Mango sold an item of maturing inventory to a bank on the 1st of January 2013 for 500. Mango bir dənə malını banka satıb. Yəni. Və 1 yanvar 2013 tarixində satıb və 500 minə satıbdır bunu. At this date the inventory had cost 200 min. Bu tarixdə inventory-nin kostu 200 imiş. To produce but had a fair value of 900. Ancaq bu tarixdə o baxmayaraq ki kostu 200 imiş. Yəni bunu istehsal etməyin kostu 200 imiş. Ancaq bunun fair value'su, yəni ədalətli dəyəri 900 imiş. Which was expected to increase over the next 3 years. Hansı ki, bu dəyərin növbəti 3 il ərzində artacağı da gözlənilirdi. At the end of 3 years, 3 ilin sonunda, Mango have the option to repurchase the inventory at 665. Deməli, 3-cü ilin sonunda biz bu inventory-ni, malı 665.500 dollara geri almağa imkanımız var. Yəni belə bir seçimimiz var. Biz bunu banka satmışıq, ancaq repurchase agreement ilə satmışıq. Yəni geri alma hüququ ilə satmışıq. Və bazar faiz dərəcəsi də giving an effective interest rate, faiz dərəcəsi də 10%-dir. Hesaplamaq lazımdır ki, bu 665.500 3 ildən sonraki 665.500-dür. Bunun cari dəyəri, hal-hazırki dəyəri nə qədərdir? Baxın, onu hesablamaq lazımdır bizim üçün. Gəlin hesablayaq. Keçək Excel faylımıza. Buradan qeyd eləyək aşağılar. Birinci il, ikinci il, üçüncü il. Üçüncü ilin sonunda bunun dəyəri 665.500 olarsa, bunu biz bugünkü dəyəri diskont eləmək üçün belə bir şey hesablamalıyıq. Baxın, bərabərdir 1 bölünsün, 1 üstə gəlinsin. Bazar faiz dərəcəsi neçə faiz idi? 10%. Discount rate hesablayırıq və bu discount rate 3-cü il üçün, 3-cü il üçün. Bu məxrəcdə 1 plus 10%-in kubu verməlidir bizə. Bu isə o deməkdir ki, biz bu məxrəcdəki ədədi götürüb 3 dəfə özünə vuracağıq. Baxın bu formada. Və bizim discount rate-imiz olur 0,75. Birinci il üçün bu məbləğ, baxın, bunları siləndə 0,90 idi. İkinci il üçün isə bu məbləğ, bunları siləndə 0,82. Üçüncü il üçün isə 0,75-dir. Yəni ki, 3 il sonraki 665.500-ün bugünkü dəyərini tapmaq üçün sadəcə olaraq 665.500-ü 0,75-ə vurmağımız kifayətdir. Və gördüyünüz kimi onun cari dəyəri 500 verir bizə. Bunu sizə belə də izah edeyim hər ehtimalla qarşı. Baxın, indi 500 ilə başlasanız, 500-ü birinci il gəlin vurun 500-ün 10%-nə. Və üstünə gəlin 500-ün 10%-ni, beləcək 550. İkinci il üçün isə 550-nin 10%-ni vurun özünə, üstünə gəlin 550. Üçüncü il üçün eyni şeyi təkrarlasanız, əlinizdə qalacaq 665.500. Siz tərsinə hesablamanı isə baxın, bu formada həyata keçirdirsiniz əslində. Götürüb riyazi biliyiniz əgər kifayət qədərdirsə, bu faiz məsələsini analiz eləsəniz kifayətdir. Hansı ki biz bunu əvvəlki dərslərdə də sizinlə analiz eləmişik present value məsələsini. Ümid edirəm ki fikrimi izah edə bildim. Yəni deməyə çalışdığım bundan ibarətdir ki, 3 il sonrakı 665.500 hal-hazırki 665.500-ün hazırki dəyəri 500-dür. Hansı ki o da elə bizim aktivi satdığımız qiymətdir. Bizim aktivi banka satdığımız qiymətdir əslində elə.
Və bugünkü dəyəri ilə, eyni qiyməti ilə, yəni bugünkü dəyəri 500 min olan qiymət ilə 3 il sonra bu aktivi bizim geri almaq şansımız var. İndi məsələ nədir uşaqlar? Məsələ budur ki, biz müəyyən eləməliyik ki, bu əməliyyat əslində həqiqətən satış əməliyyatıdır, yoxsa yox. Baxın, bizə deyir ki, aktivin o 1 yanvar 2013 tarixindəki fair value-su 900 mindir. Hansı ki, bu 3 il sonraki 665.500 vara ondan daha böyük ədəddir. Və bu 900 min növbəti 3 il ərzində gözlənilir ki, artacaq. Məsəl üçün 1 milyon olacaq. Onda adam belə fikirləşər də, baxın, 3 ildən sonra öz-özü mangonun yerinə qoy. 3 ildən sonra elə bil ki, bazar dəyəri 1 milyon olan aktivi sizin 665.500 ödəyib geri almaq kimi bir imkanınız var. Onu almazsınız mı? Təbii ki, alarsınız yani. Çünki bu çox sərfəli bir alış olar. Və 665.500-ə geri alıb başqasına 1 milyona satarsınız 3 il sonra. Və bu gün imzaladığınız bu repurchase agreement həqiqətən də çox sərfəlidir və siz bu repurchase agreement-ə security loan kimi yanaşa bilərsiniz. Yəni bu sadəcə olaraq məntiqlə bankdan borca pul götürməyin bir yoludur sizin üçün. Bank üçün də ona görə sərf eləyir ki, bank sizə həm borca pul verir, həm də verdiyi pulu sığortalayır. Yəni bu aktiv ilə yəni 3 il sonrakı dəyəri 900 mindən çox olan aktiv ilə sığortalıdır. Yəni 3 ildən sonra siz əgər bankdan bu 665.500 lira aktivi geri alırsanız, bank sizdən həmin o inventorini götürəcək yəni. Və bank üçün bu sərfəli olacaq. Hər iki tərəf üçün də əslində sərfəli bir şərtdir bu. Ona görə də bankı qoyaq bir qırağa. Mango bugünkü gün üçün məntiqlə böyük ehtimal ilə, çox böyük ehtimal ilə 3 il sonra bu aktivi geri alacağı üçün bu aktivi bugünkü gün üçün satış olaraq tanımamalıdır. Bunu elə olduğu kimi maliyyə hesabatında saxlamalıdır. Çünki repurchase agreementlərdə sən götürüb inventorini satdığın tərəfə vermirsən, özündə saxlayırsan. Və yaxud aktivdirsə, hansısa non-current asset-dirsə, özündə saxlayırsan, götürüb vermirsən satdığın tərəfə. Və ötə özündə saxlayırsan, kontrol səndə olur və aktivə dəymirsən, balansda heç nə eləmirsən ona. Sadəcə olaraq pul ki qəbul adından 500 min. O 500 mini götürürsən, debit cash 500 min yazırsan, kredit loan olaraq 500 min olaraq tanıyırsan və sonra bu 500 minin 10% faizi hesablanır axı. Bu 500 minin 10% faizini də sən götürəcəksən maliyyə hesabatında 1-ci il üçün 2013-ci 31 dekabr 2013-cü il üçün götürüb onu tanıyacaqsan bax 50 min finance cost olaraq. Finance cost olaraq 2-ci il üçün bu olacaq 55 min, 3-cü il üçün 63.500. Amma 1-ci il üçün finance costunuz 50 mindir. Ona görə 103-ün cavabı D bəndidir. Ümid edirəm ki, fikrimi izah edə bildim. İndi isə keçək bir sonrakı testimizin izahına. 104 nömrəli test. Their repro has prepared its draft financial statements for the year ended the 30th of September 2014. It has included the following transaction in revenue and the amount stated below. Repro şirkəti özünün tam hazır olmamış maliyyə hesabatını hazırlayıbdır hələ ki. Və onun aşağıdakı əməliyyatları öz revenyusuna daxil etmək istəyir. Aşağıda qeyd edilmiş məbləğləri revenyuya daxil etmək istəyir. Qeyd edilmiş əməliyyatlarla bağlı. Which of these has been correctly included in revenue? Daha doğrusu artıq edibdir. Edibdir. Which of these has been correctly included in revenue according to IFRS 15 revenue from contracts with customers? Dəyər verilənlərdən hansı revenue doğru formada daxil edilibdir? Gəlin bir-bir oxuyaq, hansının səhv, hansının düz olduğuna qərar verməyə çalışaq. A bəndinə baxıq. Agency sales 250 min 10. Okey, burada dura bilərsiz. Baxın, agency sales-lər 250 min 10 which agency sales deyən adam artıq şübhələnir ki, sən burada agent kimi çıxış eləmsən. 250 min on which repro, hansı ki repro özü, is entitled to a commission of 10%. Hansı ki bu o 250 minin 10%-nə sənin haqqın var.
Deməli, sən bu 250 minin 10%-ni satış olaraq tanıya bilərsən. Deməli, sən bu 250 minin hamısını yanlış tanımsan maliyyə hesabatında. Bu bir. B bəndinə keçək. Sale proceeds of 20 min for motor vehicles which were no longer required by repro. Satış prosedləri, satış gəlirləri, hansı ki bu 20 mindir. Nəyə görə satış gəliri? Əsas vəsaitin motor vehicle-ın satışına görə. Uşaqlar, əsas vəsaitlərin satışına görə, hansı bir non-current asset-in satışına görə, əgər bu contract with customers deyilsə, əsas vəsaitin satışına görə, sən onu əsas vəsaitin satışına gələn gəliri maksimum profit və yaxud loss on disposal-da, disposal account-un içində tanıyırsan, mənfəətçilər hesabatında və bunları revenue olaraq tanımırsan. Ona görə B bəndi də düzgün cavab deyil. Yəni, bu müştəri üçün inşa edilən hər hansı bir aktiv deyil. Bu birbaş hazır aktivdir, götürüb bunu satırsan və sənin cari aktivindir bu. Hansı ki ona ehtiyacın o yoxdur deyə artıq sən onu götürüb satırsan müştəriyə. Bu cür satışlar heç vaxt revenue-ya daxil edilmir və bunlar qeyri-əməliyyat fəaliyyəti sayılır, bunların satışı. Ümid edirəm ki fikrimizi ayırdıya bildim. İndi keçək C bəndinə. Their sale of 150 min on 30 sentyabr 2014. The amount invoiced to and invoiced from the customer was 180 min, which includes 30 min for ongoing servicing work to be done by repro over the next 2 years. Deməli, 30 sentyabr 2014-cü ildə 150 min satışlanmışıq. Hansı ki, bu kontraktın ümumi qiyməti və müştəriyə kəsilmiş invoice ümumi məbləği 180 mindir. Və bu 180 minin içinə də 30 min 30 sentyabrdan sonraki 2 il ərzində göstəriləcək xidmətə görədir. Amma biz 180 minin 150 minini satış olaraq tanımışıq, düz eləmişik. Burada səhv bir şey eləməmişik. Hər şey düzdür yəni. Ona görə də C bəndini düzgün cavab kimi qəbul edə bilərik. Keçək D bəndinə. Sales of 20.200.000 on the 1st of October 2013 and established customer who with the agreement of repro will make full payment 30 sentyabr 2015. Repro has a cost of capital 10%. İndi məsələ nədir burada? Şuralar 200.000 satış tanımışıq. Hansı ki bu 200.000 məbləği biz 1 oktyabr 2013-də tanımışıq. Və bu 1 oktyabr 2013-də tanıdığımız 200 min məbləğin ödənişini elə 200 min qədər bizə 30 sentyabr 2015-də ediləcək. Yəni 2 ilin tamamında. Bu o deməkdir ki, sənin əslində kontraktında görünən rəqəm, satış rəqəmi 200 min olmasına rəğmən, sən bu 200 minin bugün üçün present value-su nədirsə onu maliyyə hesabatında tanımalıydın, amma sən 200 minin hamısını maliyyə hesabatında tanımsın. Yəni sən əgər işin sonunda, işin uzunda 2 ildən sonra 200 min pul alacaqsansa müştəridən və cost of capital-da varsa 10%, bu deməkdir ki 2 il sonraki 200 min bugünkü gün üçün 200 min deyil. Daha az rəqəmdir. Məsəl üçün atıram 170 mindir. Sən 170 min tanımalıydın maliyyə hesabatında 10% ilə diskont eləyib elə tapmalıydın. Amma sən götürüb belə 200 min hamısını bugünkü gün üçün satış olaraq tanımsan, səhv eləmsən. Gələk hissə-hissə tanıyasan gəliri. Birinci 170 min, birinci ilin sonunda 170 minin 10%-i, 200 min, ikinci ilin sonunda isə gəlir olaraq 170 minin 10%, üstə gəlisin 10%-i, vurulsun 10%-i. Yenə də həmin 10%-də üstünə gəlirsən. Yəni, fikrimi belə izah edeyim. Ümid edirəm ki, fikrimi izah edə bildim sizə. Yəni, ona görə 200 min hamısını tanıdığıma görə səhv tanımsan. Yəni, D bəndi əslində səhv deyil. Yəni, gəlir tanınmalıdır, o heç. Ancaq rəqəm səhvdir. 200 min səhvdir. Ona görə düzgün cavab kimi qəbul eləmək olmaz. Tamı-tamını düz olan cavab C bəndidir. Ona görə C bəndini düzgün cavab kimi qəbul eləyirik. İndi isə davam edək. 105 nömrəli testə baxaq. Yield entered in the contract to construct an asset for a customer on the 1st of January 2014, which is expected to last for 24 months. Deməli, bizim müştəri ilə müqaviləmiz var. 1 yanvar 2014-də imzalamışıq. Hansı ki, ömrü 24 aydır, yəni 2 ildir tamına. Və kontraktın price-i 5 milyondur. Gəlin bu verilənləri qeyd edək. Deməli, şəhələr, qeyd edirəm, baxın, burada 5 milyon satış. 1, 2, 3. Bu belə. Ondan sonra costs incurred on the contract were 1600. Yəni 30 sentyabr 2014 tarixinə qədər baş verən xərclər
1 milyon 600'dür. Ona göre de cost to date 1 milyon 600 kimi kabul edirik overall kontrakta hələ ki. Sonra isə estimated cost to complete 2 milyon 400 mindir. Estimated costlarımız isə 2 milyon 400'dür. Çıx 2 milyon 400 min. Bu cost to date-i credit cash olaraq buradan həmişə yazın. 1 milyon 600 olaraq. Bunu birinci növbədə nəzər alın. Cost to date çox vacib bir rəqəmdir. Bunu yaddan çıxartmayaq. Bu belə. İndi isə devam edək. 2 milyon 400 ilə nəzərə aldıq və 20 sentyabr 2014-də ilin başa çatmasına 10 gün qalmış. Yelling received payment from the customer 1800. Müştəri bizə ödəniş eləyib də hansı ki göndərdiyimiz invoice-a görə. Deməli biz müştəriyə invoice göndərmişik. Yazmışıq birinci debit, receivable, credit, contract. Sonra isə ödənişi o bizə eləyən kimi o bizə yazıb biz yazmışıq yenə credit receivable, debit cash. Yəni bunu qısaldıb qısa formada yazsaq, receivable-ı hesaba qatmasaq, o zaman qısa formada ikili yazılışı belə olmalıdır bunun. Yazmalıyıq debit cash nə qədər 1800 credit contract 1800. Bizə 1800 ödəniş edibdir müştəri. Hansı ki biz bugünə qədər cəmi 1600 xərç etmişik. O isə bizə 1800 ödəniş edib. Çox sağ olsun. Davam edirik. Yielding calculates contract progress using the input method. Input metodunu hesaplayarak kontraktın satışlarını hesaplayarak ümumi olarak. Gəlin onu da hesaplayaq. Bugünə qədər xərcimiz nə qədərdir? Uşaqlar 1600-dür. Və ümumi xərcimiz nə qədərdir? 4000-dir. Deməli, layihəni input metoda əsasən, buradan qeyd edim, input metoda əsasən biz 40% tamamlamış sayılırıq və gəlirləri də 40% ilə hesablayacaq. Götürük, gəlirləri də vururuq 40%-ə və eyni zamanda biz xərcimizi də vururuq 40%-ə, 1600 qeyd edirik burada. Bu rəqəmləri də qeyd edəndən sonra, şuralar, baxın, bu satışları kimini götürüb yazacaqsınız belə, yazacaqsınız debit kontrol. Kontraktın nə olduğundan axırda baxacaq. Credit sales bu formada. Ondan sonra bu 1600-ün hamısı cost of sales olaraq tanınmalıdır. Yazırsınız debit cost of sales 1600. Kreditdə cash zaten yerindədir. Yəni bütün xərcinizin hamısını cost of sales-a daxil edirsiniz məntiqlə. Buradan da kontrakta gedən məbləğ 0 olur. Bunu belə qeyd edəndən sonra verilən rəqəmləri gəlirəm, burada yerinə yazıram. Satışları edirəm 2000. Ondan sonra burada başqa nəyimiz var? Cash-i azaldıram 1600. Kontraktları anaxırda yazacağım. Ondan sonra cash-i artırıram 1800. Müştəri 1800 ödəniş edir, baxın. Ondan sonra sales-ləri də artırdım. Bunu qeyd edeyim yerine. Cost of sales-i 1600 qeyd edeyim buradan. Bunu da qeyd elədim. Və ən sonda kontrakta baxaq uşaqlar. Baxın, kontrakta kredit tərəf böyüdür, yoxsa debit tərəf. Hər iki halda gördüyümüz kimi, üzr istəyirəm, debit kontrakt kredit kontraktdan çoxdur. O zaman, əgər kontraktın qalığı debitdə qalırsa, bu kontrakt asset olur. Kreditdə qalsaydı, bu olacaqdı kontrakt liability. Ona görə də debitdən çıxıram krediti, kontrakt assetdə qeyd edirəm. Və 200 mənim kontrakt assetim qalır və balansım da burada doğrulandı, gördüyünüz kimi. Excel file təbii ki, bizdə description hissəsindədir. Lazım olan kimi oradan girib yükləyə bilərsiniz. Və nəticə etibarı ilə bizim cavabımız bizə verməlidir nə? Kontrakt asset olaraq məbləğ nə tanımalıyıq? Kontrakt asset olaraq məbləği tanımalıyıq 200. Bu da mənim öz şəxsi metodumdur. Bu formada hesablayanda istəyirsiniz inanın, istəyirsiniz inanmayın. Amma bütün kontrakt assetlər, kontrakt liabilitylər düzgün formada tapılır. Bütün gəlirlər, satışların xərcləri hamısı doğru formada tapılır. Cash də düzgün hesablanır və s. Receivable da həmçinin düzgün hesablanır yeri gələndə. Yəni, bu metoddan istifadə edə bilərsiniz və yaxud bəyənmirsinizsə kitabın arxasındakı metoddan hesablama həyata keçirdə bilərsiniz. Deyəcəksiniz ki, ay müəllim, yəni bu kontrakt əsiyyəti, kontrakt liability-ni hesablamağa həmişə bunlara ehtiyac varmı? Bu SPL soft-u qurmağa ehtiyac varmı? Xeyr, uşaqlar, qətiyyən ehtiyac yoxdur. Baxın, bu hissəni eləsəz, bu workings hissəsi var, bura. Bu hissədəki hesablamaları eləsəz, baxın, bu kontraktları, sadəcə kontrakt əsiyyəti istəyəndə sizdə, bu kontraktları götürüb nəzərə alacaqsınız. Kontraktın
məbləğlərini, debit kreditlərini çıxdaş eləyəcəksiniz. Qalıq debitdə qalanda kontrakt asset götürəsiz cavabı, qalıq kreditdə qalanda götürüb kontrakt liability götürəsiz cavabı. Sizin SPS of P ehtiyacınız yoxdur, amma mənim ehtiyacım var ki, sizə izah edeyim bu dərsi. Siz %100 biləsiniz ki, nə hara gedir, necə gedir. Bu belə. Ümid edirəm ki, fikrimi izah edə bildim və bizim cavabımız verməlidir bizə 200 və 105 nömrəli sualın cavabı da bizə 200 verir. Ümid edirəm ki, fikrimi izah edə bildim. İndi sizə keçək bir sonraki testin izahına, 106 nömrəli test. CN şirkəti 3 illik kontrakt imzalayıb ki, yeni universitet kampı tiksin. Və 1 aprel 2014-də bu müqaviləni imzalamışıq. Kontraktın qiyməti də, fixed qiyməti də 90 min dollardır. Gəlin bu verilənləri bir-bir qeyd edək. Bakın, buradan kontrakt, overall kontraktı 90 min olaraq qeyd elədim. Okay. İndi isə davam eləyək. Yəni 3-0 qeyd edirəm də 3-0-ında yeyirəm yəni. Ki qısa olsun, çox 0 olanda nam gözü çaşır. CN will satisfy the performance obligation over time. Performance obligation zamanla qane ediləcək. Əla. CN incurred costs 31 Mart 2015, yəni bugünkü tarixə qədər çıxan xərc 77 mindir. Gəlin buradan qeyd edək. Mənfi 77, 3 dənə 0-dan. Okay. Və estimated costlarda 33 mindir. Gəlin buradan qeyd edək. Çıxılsın 33 min. Və gördüyünüz kimi bu kontrakt loss making kontraktdır. Yəni zərər işləyən kontraktdır. Və zərər işləyən kontraktlarda biraz başqa cür hesablama yanaşma tətbiq eləyəcəyik. İndi deyəcəm sizə onu. CN measures the progress of contracts using work completed compared to contract price. Deyir ki, biz kontraktın qiyməti ümumiyyətlə tətbiq etdiyimiz metod bu cümlədən başa düşür ki, output metoddur. Output metod tətbiq edilir və output metod əsasən deyir ki, biz müşahidə eləmişik ki, biz bu 90 minlik satışın ya 63 minliyini görmüşük. Bu işin 63 minlik hissəsini görmüşük. O zaman faiz çıxardırsınız, götürürsünüz 63-ü, bölürsünüz 90-a və faiziniz verir 70%. Və bu satışların da elə 70%-ni tanıyırsınız. Elə yenə 63 verir. Siz hesablamağa ehtiyac yox idi ona. Və bunu belə qeyd edəndən sonra heç bunu hesablamıram. Götürüb bura birbaşa yazıram. 63 min. İzah eləyəcəm fikrimi niyə görə. Costs to sell isə uşaqlar elə tanımalısınız ki, sizin burada 20 min lossunuz əmələ gəlsin. Ona görə də costs to sell-ı 83 min tanımağınız kifayətdir. Yəni, məqsəd budur ki, birinci il üçün, yəni loss making kontraktlarda yadda saxlayın. Satışı tanıyandan sonra, belə bu formada, sizdən tələb edilən formada tanıyandan sonra, bu satışın maya dəyərini elə tanımalısınız ki, elə bir rəqəm yazmalısınız ki, özünüzdən. Siz overall kontrakt loss var, onların onun hamısını birinci il üçün tanıyasınız. Onun hamısını birinci il üçün tanımalısınız. Sonraki ilə zərər saxlamamalısınız. Sonraki il sizin satışlarınız və satışınızın maya dəyəri özünüz istəyirsiniz hesablayın. Görəcəksiniz ki, bir-birinə bərabərdir. Məsəl üçün, gəlin buradan hesablayaq. Baxın, alt haşlayan eləyək bunu, rəqəm olsun. 27 min satışınız varsa, 27 min də satışınızın maya dəyəri olacaq. Sonraki ilə qalan məbləğlər bu olacaq və sonraki il heç bir mənfəət qeyd edilməyəcək. Maliyyə hesabı atın da. Ümid edirəm ki, fikrimi izah eləyə bildim. Bu belə, bu rəqəmləri tanıyandan sonra, görək başqa nəyimiz var bizim burada. Bizə deyir ki, deyir sənin maliyyə hesabatında görsənməli olan revenue məbləğin və satışının maya dəyəri nə qədər olmalıdır? Baxın uşaqlar, revenue məbləğim olmalıdır 63 min. Cavabım oldu bu. Revenue-də 63 min. Satışın maya dəyəri isə 83 min olmalıdır. Ona görə də götürürəm burada cost of sales-də 83 min variantının qaralayıram qəşəng, yəni yumru dairə içərisinə alıram və nəsə də quş qoyun qabağına. Bu belə, indi isə keçək bir sonraki sualın izahına. Bir dedim ki, fikrimi izah eləyə bildim. Bir sonraki sual 107 nömrəli sualdır. Lock sells machines and also offers installation and technical support services. Lock şirkəti maşın satır və həmçinin quraşdırma və texniki dəstək xidmətləri də göstərir. The individual selling prices of each product are shown below. Hər üç xidmətin, hər üç performance obligation-ının qiymətləri aşağıdakı kimidir. Gəlin bu qiymətləri biz Excel faylda qeyd edək səliqəli şəkildə. Excel faildan
Bunları qeyd edək. Baxın, sales price qeyd etdim 75, installation 30, one year service 45. Yəni baxın, bu əslində bu qədər olmalıydı. Mən deyə gəlin baxın görə, baxaq görə biz hansı xidmətləri göstərmişik, hansını göstərməmişik. İndi məsələ bundan ibarətdir ki, əziz tələbələr, diqqətlə baxın, deyir ki, sən bütün bu 3 xidmətin üçünü bir yerdə azaltmısan 100-ə. Yəni 100-ə azaltmısan, including installation and one year service. Yəni bütün bu xidmətlərin hamısını bir yerdə sən 100 dollara, hansı 150 dollara bu xidməti göstərə bilərdin, yəni ayrı-ayrı satsaydın 150 dollara satardın. Amma sən bu xidmətlərin hamısını bir yerdə 100 dollara göstərmisən. Ona belə bir sual çıxır, ay müəllim. 100 dollar, bu 150-yə 100 dollar endirim eləmişiksə, onda bunların hər birinə ayrı-ayrı nə qədər endirim eləmişik? Onun üçün biz faiz payı tapırıq buradan. Baxın, götürürük 75-i bölürük 150-yə, vururuq 100%-ə. Götürürük 30-u bölürük 150-yə, vururuq 100%-ə. Götürürük 45-i bölürük 150-yə, vururuq o 100%-ə. Və sonra 100-ün 50%-ini tapırıq. Sonra 20-nin 100-ün 20%-ini tapırıq və sonra 100-ün 30%-ini tapırıq. Deməli bunların aktual olaraq qiymətləri əslində 50-nin, 20-nin 30-adır. Ümid edirəm ki, fikrimi izah eləyə bildim. İndi bunu belə qeyd edəndən sonra gəlirik bura. Görək bizdən nə istəyir? According to IFRS 15, revenue from contracts with customer, how much should LOC record in revenue for the year of spirit? Deyir, biz nə qədər revenue tanımalıyıq? Sual bundan ibarətdir. İndi cavab bundan ibarətdir ki, uşaqlar, biz bir illik xidməti, layihə yox, özür istəyirəm. Yəni, bir illik xidməti overtime, yəni zamanla tanıyacağıq. Ancaq faktiki olaraq quraşdırma və satış xidmətləri, yəni malın göndərilməsi xidmətləri 1 may 2011 tarixində göstərilmişdir. İlimiz isə 31 dekabr 2011 tarixində başa çatır. Buradan o mənaya çıxa bilərik ki, bu 45 dollarlıq xidmət bir illik xidmətdir. Bunun aylıq hissəsi var. Biz 1 maydan etibarən deməli başlayırıq xidmət göstərməyə və o one year service satışdan sonra bir il çəkir burada deyilənə görə. One year service-dir ona görə. Deməli bu 45-in həqiqi qiyməti nə qədərdir? 30-dur. Bu 30-un da neçə aylıq hissəsini xidmətin biz göstərmişik? Mayda başlayır. İyun, iyul, avqust, sentyabr, oktyabr, noyabr, dekabr. Deməli 9 aylıq hissəsini biz xidmətin göstərmişik. Bunu da vurub 9-a bölürük 12-yə. Və burada əlimizdə belə qəribə bir şey qalır. Bunu bir düzəldək burdan. Bunu da vuraq 9-a bölək 12-yə. Əlimizdə qalır 22.500. Üzr istəyirəm, mən ayları səhv hesabladım. 9 ay eləmir, 8 ay eləyir. May, iyun, iyul, avqust, sentyabr, oktyabr, noyabr, dekabr. Çox üzr istəyirəm, çox 9 ay eləmir, 8 ay eləyir. Bunu da 8-ə vurub 12-yə böləndə əldə qalır, baxın, bu. Bu qiymətlər, bu 100 deyil cəmi, səhv salmayın. Bunların üçünün cəmi bir yerdə 90 verir bizə. Deməli, biz revenue olaraq 90 tanıya bilərik ancaq. Yəni, burada 90 artıq olacaq bizim bu il üçün 31 dekabr 2011-ci il tarixi üçün revenue-umuz cəmi. Ümid edirəm ki, fikrimi izah edə bildim. Dizə gəlsə 108 nömrəli testin izahına. Place the following steps for recognizing revenue in order in accordance with IFRS 15. Deyir ki, verilənləri düzənli şəkildə IFRS 15-ə uyğun olaraq qeyd elə. Yəni, ardıcıl şəkildə. Yəni, IFRS-in 5-step modeli var. Birinci step hansıydı bizdə? Kitabı oxursa bilirsiniz. Identify the contract. İkinci, identify separate performance obligation. Üçüncü, determine the transaction price. Dördüncü, allocate the transaction price to performance obligations. Beşinci, de recognize revenue when or as a performance obligation is satisfied. Əsələn. Yəni, bu kitabdan oxuyursunuzsa, yəqin ki, bilirsiniz bu ardıcılığı. Oxumusunuzsa, yəqin ki, bilirsiniz. Oxumamışsınızsa, qaydın oxuyun. İndi isə keçək bir sonraki testin izahına.
Bir sonraki testimiz 109 nömrəli sualdır. Bell entered in the contract with Compared on the 1st of November 2014. 2014-cü ilin 1 noyabr tarixində müştəri ilə kontrakt imzalamışıq. The contract was scheduled to run for 2 years and has a sales value of $40 million. Kontraktın satış qiyməti, yəni overall contract revenue-umuz 40 milyondur. Gəlin bunu qeyd eləyəyiz. Deməli, overall kontraktımız olacaq nə qədər? 40 milyon. Qeyd edirəm buradan. 1, 2, 3. 3 dənə 0 ilə bir yerdir. Sonra isə performance obligation zamanla qane edilir. Və 31 oktyabr, sentyabr, oktyabrdan sonra noyabr gəlir. OK, ilin sonunda aşağıdakı detallarımız var. Bir il ərzində kostumuz 16 milyon olubdur. Qeyd edirəm buradan. Bəs yaxşı, cost to complete nə qədərdir? Estimated cost to completion 18 milyondur. Hələ 18 milyon da biz xərc çəkəcəyik deməkdir bu. 34 milyondur. Progress-də 35% ilə hesab, üzr istəyirəm 45% ilə hesablanır. Görək bu 45% nə qədər verir bizə? 45% qeyd eləyək burada. 45% bunu belə qeyd eləyək. Görək bu 45% bizə 16 min verəcəyim. Bıraq bunu 45%-ə 15300 verdi. Oha. Bu isə aktual kostlardan azdır. Aktual kostlar 16000-dir. 16000, 18000. Bu 45% verməməlidir. Görək 16000 bizdə 34-ün neçə faizidir? 47%-dir. Amma biz burada 45 danmışıq. Nəysə, gəlin buradan bu satışları da tanıyaq. Satışlarımız isə 18000-dir. İndi sual nədən ibarətdir? Deyir ki, aktual revenue nə qədər olmalıdır? Aktual cost to sell nə qədər olmalıdır? Mənfəət zərər hesabatında. İndi burada bizim 18000 belə çıxır ki, gəlirimiz olacaq. Bəs yaxşı, xərcimiz nə qədər olacaq əməlli? Bax, burada iki variant var. 15300 deyən variant da var. 16000 deyən variant da var. İndi biz hesablamışıq, almışıq 15300. Ancaq gəlin buradan 109-un cavabına baxaq. 109-un cavabı C bəndidir. 16000. Bu hesab cavabda fikir verin. Baxın, 45 faiz, revenue-nü 45%-dən hesablayıb. Okey. Revenue, yəni nə qədər work complete edilibdirsə ona əsasən tanınır. Ancaq revenue work certified to date 45% olsaydı, o zaman bu o və buna əsasən biz revenue-nu ümumiyyətlə satışlarımızı, gəlirlərimizi tanısaydıq, o zaman loss making contract olmadığı müddət ərzində biz cost of sales-ı da 45% ilə tanıyardıq. Burada belə bir incə bir nüans var. Belə olmadığı təqdirdə, yəni spesifik olaraq output metodunu sən istifadə edirsən və yaxud input metodunu sən istifadə edirsən demədiyi müddət ərzində biz faktiki nə qədər cost çıxıbsa, yəni hansı ki buradakı cost bugünkü tarixə qədər 16000-dir. Həmin costun hamısını, biz götürüb cari costs of kontrakt olaraq tanımalıyıq. Baxın, burada belə bir məsələ var. Buna diqqət edin uşaqlar. Yox, əgər desə ki, baxın, indi burada Kaplan'da belə bir şey yazılıbdır. Kaplan'ın kitabında. Gəlin, sizə onu göstərim. Kontrakt kostlarla bağlı. Burada diqqətlə oxumalı olduğumuz bir nüans var. For the purposes of financial reporting exam, imtihan üçün, any costs incurred to fulfill a contract with a customer should be expensed to the statement of profit or loss as they are incurred. Deyir ki, financial reporting imtihanının məqsədləri üçün hər hansı bir xərc varsa, yəni, xüsusi bir nüans bizə qeyd etmirsə, o zaman bu xərcin hamısı mənfəət zərər hesabatında xərc olaraq tanınmalıdır. Bu, belə deyək də, kontrakt expenslərdən, kontrakt kostlardan söhbət getdiyi müddətcə belədir. Və bundan əlavə olaraq, uşaqlar, burada bir məsələ var. Revenue isə baxın, revenue should be recognized according to progress of the contract. Yəni, progress nə qədərdirsə, yəni o qədər tanınmalıdır. Yəni, normalda sənə input metodu, output metodundan istifadə et demirsə, input metodu, output istifadə et demirsə, sən bu formada tanımalısın. Sənə progress verir,
Baxın, burada olduğu kimi, bu misalda olduğu kimi göstərim sizə. Sizə baxın, progress verir və progressə əsasən siz revenue-nu tanıyırsınız. Estimated costs to complete, sistem costs incurred to date verir və costları da ona əsasən tanıyırsınız. Revenue-nu vurursunuz 45%-ə, costs incurred to date-i də belə tanıyırsınız. Buna başqa bir nümunə göstərə bilərəm hardan. Eyni ilə Kaplan study tekstdən. Buradan bir nümunə var. Baxın, burada gördüyünüz kimi. A bəndinə fikir verin. A bəndində deyir ki, hansı məbləğ gəlir və yaxud xərc olaraq tanınmalıdır. Estimated stage of completion, yəni bu progressdir. Progressimiz 60%-dir. Ona görə contract price-ı 800-ü vururuq 60%-ə normal qaydada. Baxın, əgər contract profit making contractdırsa, 800-ü vururuq 60%-ə, 480 tanıyırıq və kostlarımızı da xüsusi bir faizə vurmağa ehtiyac yoxdur. Kostlarımızı da sadəcə olaraq elə günə qədər nə qədər xərç çıxıbsa, həmin xərç qədər də tanıyırıq. Xüsusi bir faizə vurmağa ehtiyac yoxdur. 60% okey, nəysə. Ancaq bizdən input-output metodu istəyəndə orada artıq məsələ biraz fərqli olur. Bunu isə bu kitabda inanmıram bizə göstərsinlər. Bunun nümunəsini isə mən sizə nümunə gətirəcəm. Baxın buradan. Baxın, burada input metod olanda sadəcə olaraq belə deyək, biz o belə deyim sizə percentage, o faizi hesablayanda, həm gəlirin, həm də xərcin vurulacağı faizi hesablayanda götürüb input metoduna əsasən bugünə qədər baş vermiş xərcləri ümumi total, overall contract xərclərinə bölürük və həmin faizi çıxardırıq. Və total, overall sales-ı da, overall costları da həmin faizə vururuq və həmin məbləqləri mənfəətçilər hesabatında əks etdiririk. Output metoda əsasən isə biz götürürük performance completed to date. Yəni, bugünə qədər göstərdiyimiz performans nədirsə, baxın, burada bu sözü gördüsə, work certified to date. Work certified to date sözünü gördüsə, bilin ki, bu artıq output metodudur. Output metoduna əsasən isə, bugünə qədər gördüyümüz iş nədirsə, hansı ki, o işi bizə normalda deyir, birbaş faizi verir və yaxud da revenue-nun məbləğini verir. Məsəl üçün, 90 mindir to overall revenue. Performance completed to date isə tam 60 min verir və yaxud work certified to date yazır ki 60 min. Siz götürürsünüz 60-ı bölürsünüz 90-a faiz çıxardırsınız. Həm overall contract price-ı, həm də overall costs to sale-ı götürürsünüz, vurursunuz həmin faizə və aldığınız məbləğləri mənfəət zərər hesabatında tanıyırsınız. Əgər bu metodlardan hər hansı birini bu formada qeyd etmirsiniz üçün, siz baxın, bu illustration-ın A bəndində göstərilən formada kostları və revenue-ları tanıyacaqsınız. Ümid edirəm ki, fikrimi izah eləyə bildim uşaqlar. Bu belə və bununla bağlı nümunənin, yəni input və output metodu ilə bağlı nümunəni ən gözəl şəkildə siz tapa bilərsiniz. BPP study text-də burada input və output metodu ilə hesablamaları çox gözəl şəkildə bizim üçün izah edibdir. Baxın, burada bir example var. Bu example-a baxmanızı məsləhət görürəm. Bu example hansıydı? Aha, baxın bu. Bu question-a baxmanızı məsləhət görürəm başdan axıra kimi. Ümumiyyətlə, burada 6-cı section-ın bütün question-larına baxmağınızı məsləhət görürəm ümumiyyətlə. Yəni, deyin biləsiniz. Bu qədər. İndi isə keçək növbəti sualımıza. Ümid edirəm ki, fikrimi izah eləyə bildiyim əziz tələbələr. Növbəti sualımız 110 nömrəli sualdır. Malik is a construction business recognizing progress based on the work certified as a proportion of total contract value. Gözəl, baxın, burada da eynən dediyimiz kimi, work certified as proportion deyirsə, bu artıq output metod deməkdir. Output metod deməkdirsə, o zaman faiz çıxardacaq, gəlirləri də, xərcləri də həmin faizə əsasən hesablayacaq. Gəlin baxaq. Deməli, contract price-ımız ümumi olaraq 200 mindir. Qeyd edirəm burada. Metodumuz
output metoddur. Onu da qeyd edirik buradan. Və cost to date 135 mindir. Mənfi 135 min. Və cost to complete isə bizdə 15 mindir. Bunu da qeyd edirəm buradan. Və burada contract loss making deyil, profit makingdir. Və invoice to customer 120 mindir. Müştəriyə kəsdiyimiz qaymə 120 mindir. Və 120 minlik qaymə kəsmiş isə müştəriyə, o zaman bunun ikili yazılışı olur. Debit 120 min, receivable, kreditdə, kontraktda 120 min veririk. Bundan əlavə olaraq, output metoda əsasən work certified to date 180-dır. 180-ı götürüb bölürəm 200-ə, bu output metodu olduğunu tutdum buradan və 90% ilə hesablama aparıram. Ona görə də 200-ü də vururam 90% və eyni zamanda 150 mini də vururam 90%. Və gördüyünüz kimi elə hər ikisi mənə elə cost of sale mənə 135 min verir bir baş gördüyünüz kimi. Buradan mənim faktiki olaraq xərclədiyim pul bu günə kimi 135 mindir deyə düşünürəm. Yazıram bura 135 min. Üzr istəyirəm bura yox, bura yazsa kifayətdir. Credit cash 135 min qeyd edirəm. Debitdə cost to sale 135 min qeyd edirəm. Kontrakt 0 qəbul edirəm. Ondan sonra debit kontrakt 180 min, kredit sales 180 min yazıram. Bunu da belə yazdım. Bütün ikili yazılışlarımı verdim. İndi məndən nə istəyir? Mənə deyir ki, profit or loss hesabatında hansı məbləğlər göstərilməlidir? Hansı profit məbləği göstərilməlidir? Cavab 45 min verməlidir bizə hesab edirəm ki. Və elə belə düşünürəm ki, bunu ancaq mən belə hesab edirəm. Niyə görə? Çünki burada hər şeyi nəzərə aldıq, düzdür. Əgər bu müqavilənin birinci ili olsaydı, kontraktın birinci ili olsaydı, bu dediyimiz kimi olardı. Ancaq, məsələ bundan ibarətdir ki, biz hal-hazırda kontraktın ikinci ilindəyik. Biz kontraktın ikinci ilindəyik və bu günə kimi bunu hardan bilirəm? Gəlin birinci ona diqqətlə eləyək. Burada belə bir cümlə var. 31 may 2013-də malik had recognized revenue 60 min and profit 15 min in respect of this contract. Bu kontrakta görə biz 60 min bir profit tanımışıq. 15 min də 60 min revenue tanımışıq, 15 min də profit tanımışıq. Bu o deməkdir ki, biz 60 min revenue tanımışıqsa birinci il, eyni zamanda da ondan 15 çıxanda 45 min də cost of sales tanımışıq. Onda biz bu ilin profitindən, baxın bu 180 mindən 60 min bir çıxmalıyıq. Cost to sale-ından də həmçinin. Nə qədər çıxmalıyıq? Uşaqlar 45 min. Yəni, üstünə 45 min gəlsək, məncə kifayət edir. 45 min. Biz belə eləyəndə, yəni keçən ilin cost to sale-ını da və sales-ını da buradan təmizləyəndə, o zaman əlimizdə qalır profit 30 min və burada da doğru cavabımız gördüyünüz kimi bizə 30 min verir. Keçən il... Bu rəqəmləri biz düzgün hesabladıq, əslində 80 min və 135 minə düzgün hesabladıq. Oradan aldıq profit 40 min, həmin profitdən də 45 min, həmin profitdən də 15 min profit çıxıldı. Hansı ki, bu 15 min profit keçən il tanınmışdı. Baxın, bu 15 mindir həmin məbləğ. Burada da bu yolla eləyibdir, yəni deyin biləsiniz. Ümid edirəm ki, fikrimi izah eləyə bildim sizə, əziz tələbələr. İndi isə keçək. Bir sonraki testimizin izahına. Bir sonraki testimiz 111 nömrəli testdir. Sual nömrə 111. Which of the following items has correctly been included in Hatton's revenue for the year? Verilənlərdən hansı revenue-a doğru şəkildə daxil edilmişdir? Oxuyaq bir-bir. A bəndi. 2 milyon in relation to a fee negotiated for an advertising contract for Reese. One of Hatton's clients. Hatton acted as an agent during the deal and is entitled to 10% commission. Deməli, 2 milyon reklam kontraktına görə
maliyyə hesabatında tanınmışdır və Hatton Agent kimi davranıb burada və onun bu satışların 10%-nə komissiya olaraq haqqı var. Maliyyə hesabatında bu satışların 10%-ni gəlir kimi göstərə bilər. Bu isə o deməkdir ki, əziz tələbələrim, əgər onun satışların 10%-nə haqqı varsa, onda 2 milyon hamısını maliyyə hesabatında gəlir kimi tanımağa haqqı yoxdur. Ona görə abəndi səhvdir. Bu isə götürüb tanıyıb yəni. Çünki girişi birbaş belə edir şərtə. 2 milyon. Deməli, 2 milyon artıq tanınır. B bəndinə baxaq. 500 min relating to a sale of specialized equipment on the 31 Decabr 2011. The full sales value was 700 min, but 200 min relates to servicing that Hatton will provide over the next 2 years. So Hatton has not included that in revenue this year. Deməli, bir dənə avadanlığımız var. Bunu satırıq və 31 dekabr 2010 tarixində 500 minə satırıq. Full satış dəyəri 700 mindir. Ancaq biz bunu 200 minini servis xidməti olduğuna görə biz bunun növbəti 2 il ərzində tanıyacağıq. Ona görə də 700 minin 500 minini gəlir olaraq tanımışıq. Qalan 200 minini isə biz gəlir olaraq tanımamışıq. Növbəti 2 il ərzində tanıyacağıq. Deməli, burada bir problem yoxdur. Şəhərlər, bu specialized equipment-dir. Yəni, bu bizim belə deyə də xüsusi olaraq qeyd edilməyib ki, bu müəssisənin öz avadanlığıdır və müəssisə bu avadanlığı öz məqsədləri üçün istifadə edir. Bu sadəcə olaraq bizim müştəriyə satdığımız bir avadanlıqdır. Bunun adı bir avadanlıqdır. Yəni, böyük ehtimalla biz bunun satışını həyata keçirdən bir şirkətik normaldır. Yəni, buradan bu mənanı çıxartmaq olar. Və bunu da bu şərtlər altında satırıqsa, biz belə deyək də servisini göstərmək şərti ilə satırıqsa, yəni böyük ehtimalla bizim işimiz budur. Müştəriyə bu avadanlığı satmaq, hansı ki bu bizim inventorimizdir və bunun xidmətini də müştəriyə göstərmək. Yəni bu kimi satışlar müqavilə əsasında həyata keçirilir müştərilərlə və gəlirlər də aşağı qeyd edildi cümlənin özündə elə, fikrinin özündə elə qeyd edilən formada tanınır. Ümid edirəm ki, fikrimi izah eləyə bildim isə. C mənimlə baxa, 800 relating to a sale of some surplus land owned by Hatton. 800 some surplus land. Şuralar, bu surplus landdən söhbət gedirsə, bunun artıq B bəndindən fərqi bundadır ki, siz burada torpaq satırsınız. Yəni, öz torpağınızı satırsınız. Və öz torpağınızı satırsınızsa, o zaman burada belə mənəyə çıxartmaq olar ki, bu profit on disposal və yaxud loss on disposal verəcək. Nəinki revenue-nun içində daxil ediləcək, göstəriləcək. Ona görə revenue-da göstərilməsi düzgün deyil. Mən öyə edirəm ki, fikrimi izah eləyə bildim. Yəni, burada artıq torpaq satışından söhbət gedir. Hər hansı bir avadanlıq satışından və s. inventory satışından söhbət getmir. Torpaq isə sizin birbaş mülkiyyətinizdir. Siz mülkiyyəti satırsınız. Və xüsusi olaraq da burada, sual verə biləcəm, hardan bildim? Bəlkə biz torpağı inventory kimi saxlayırıq. Burada qeyd edilib surplus land. Yəni, artıq torpaq. Yəni, torpağın artıqlıq edirsən, qalanlarını özünə istifadə edirsən, bir hissəsi artıqlıq edirsən və sonra onun artıq hissəsini satırsan. Bax, burada surplus sözü gördünüz özünü və bütün cümləni yandırdı yəni. Ona görə 800 mini revenue daxil eləmək düzgün deyir. 1 milyon in relation to sale of new customer control past the control. Ala. 1 milyonun mənasını belə izah edeyim sizə, uşaqlar. Bundan əvvəlki hansısa misalda da belə bir hala rast gəlmişdik. 1 milyonun ödənişini belə deyə də, müştəri bizə kontrolu ötürəndən sonra, müştəri bizə biz kontrolu ötürürük 31 dekabr 2011-də. Ancaq müştəri bunun pulunu bizə 31 dekabr 2013-də ödəyəcək. Ona görə bu 1 milyonu birinci növbədə 10% ilə discount eləyib, bugünkü dəyərinə gətirmək lazımdır. Yəni, o da bizə bu 1 milyon haradasa 800 nə qədərsə verəcək. Yəni, 800 nə qədər isə 31 dekabr 2011-ci il tarixində sizin revenue olaraq tanımağa haqqınız var. Nəinki 1 milyon. Düzdür, 1 milyon düz tanınıb, amma məbləğ olaraq səhv tanınıbdır. Yəni,
Genel olarak tanınmalıdır, düzdür, ancak discount edilip tanınmalıdır. Ümid edirəm ki, fikrimi zahir edə bildim. İndi isə keçək bir sonraki sualımıza. Sual nömrə 112. Sugar has entered in a long-term contract to build an asset for a customer, Ella. Hewer adında bir müştərimiz var. Və ona bir bina tikmək üçün onunla müqavilə imzalamışıq uzun müddətli. Sugar will satisfy the performance obligation over time and has measured the progress towards the satisfied performance obligation at 45% year end. Burada belə bir məsələmiz var. Performance obligation-ı zamanla biz tanıyırıq. Overtime, okay, qani idi. Daha doğrusu və progressimizdə performance obligation-ın satisfy edilməsindəki progressimizdə 45%-dir. Buradan o mənəyə gələ bilərik ki, uşaqlar, baxın, xüsusi olaraq burada spesifik olaraq qeyd eləmədi ki, mənim üçün götür gəlirləri 45%-lə belə deyək də, götür input metod istifadə et, yoxsa output metod istifadə et. Buradan sadəcə olaraq progress verdi mənə. Bunun work certified to date olduğunu demədi. Sadəcə progress olduğunu dedi. Neçə faiz? 45%. Bu deməkdir ki, mən gəlirləri 45% ilə tanıya bilərəm. Input və yaxud output metodunu hələ tətbiq etmədən mən gəliri 45% ilə tanıyıram. Okey, deməli buradan mənim total contract price-im nə qədərdir? 8 milyondur. Gəlin buradan keçək bura. Burada sales-ləri 8 milyon olaraq qeyd eləyək. Və bunun 45%-ni də götürək sales to date, revenue to date olaraq tanıyaq. Yəni, bugünə qədər də belədir, bugünə qədər olan. Bu da bizdə verdi 3600. İndi isə davam edək. Yəni, revenue belə ölçüləcək. Davam edək. The price of contract is 8 milyon. Sugar has spent 4,5 milyon bugünə qədər xərcləmişik. Qeyd edirəm, 4,5 milyon. Və bu layihəni tamamlamaq üçün 5,5 milyon da xərcləməliyəm. Çıxılsın 5,5 milyon və 2 milyon zərər deyəm. Okey, şuralar, mən eləməliyəm ki, birinci il üçün 2 milyon zərərin hamısını tanıyım. 2 milyon zərərin hamısını tanımaq üçün mən burada satışın maya dəyəri olaraq 5600 qeyd eləsəm kifayətdir. Ümid edirəm ki, fikrimi sahiniyə bildim. Burada sənin satışın maya dəyərini hesablamaq üçün xüsusi bir faizə ehtiyac yoxdur. Biz sales 360 yazacaqdıq. Əgər profit making contract olsaydı, hansı ki deyil, əgər olsaydı, o zaman cost of sales-ı 4500 tanıyacaqdıq bu şərtlər altında. Bizə xüsusi olaraq input və yaxud output metod demir, work certified to date demir. Yəni, 4500 tanıyacaqdıq. Amma burada indi belə olduğuna görə bu şərtlər altında, yəni loss making profit kontrakt olduğuna görə 2000 zərər tanıyıram mən. Ümid edirəm ki, fikrimi izah edə bildim. Və bunu belə qeyd edəndən sonra aşağılar bizə nə deyir? Deyir ki, net liability olaraq maliyyə hesabatında nə tanımaq lazımdır? Əgər Hewer bizə 3 milyon ödəniş edibsə, okay, Hewer bizə 3 milyon ödəniş edibsə, ona debit cash 3 min yazıram, kredit kontrakt 3 min yazıram. Bu öz yerində. Bundan əlavə olaraq, baxaq görək başqa nəyimiz var. Hə, satışlarımızı 3600 tanıyıram, satışın maya dəyərində 3000, üzr istəyirəm, kontraktı da 3600 tanıyıram, bu belə. Ondan sonra, kredit cash faktiki olaraq nə qədər olub şuralar? 4500. Costs to date 4500-dür. Credit cash olaraq tanıyıram. Debit, cost of sales 5600 tanıdıq. Bu ikisinin arasındakı fərqi isə credit contract olaraq 1100 olaraq gedir credit contract-a. İndi burada credit contract-lar, baxın, mənə verir 4100, debit contract isə 3600 verir mənə. Deməli, kredit debitdən çoxdur. Kredit debitdən çoxdursa, bizim onda burada contract liability-miz qalacaq. Və buradan 3000 kredit üstə gəlinsin, 1100 kredit çıxılsın, 3600 debit yazanda mənim burada 500 contract liability-im qalır. Baxın, contract liability-yə mən belə çıxıram, kitabın arxasında başqa cür çıxır. Amma mən bax, bu formada hesablayıram ki, olar. Mənim metodum budur, amma kitabın arasındakı kimi siz də hesablayan bilərsiniz. Bundan əlavə olaraq, bizim cash-imiz 3000 artır. Yəni, hər şeyə qeyd edəyim detallı şəkildə. 3000 mənim burada cash-im artır. Ondan sonra satışlarım 3600 artır. Satışımın maya dəyəri 5600 artır.
Ondan sonra cache'im de 4500 azalır. Bu böyle. Və mən balans hesabatım belə görünür, mənfəət zərər hesabatım da belə görünür. Ümid edirəm ki, fikrimi izah edə bildim. İndi isə keçirəm bir sonraki testin izahına. İndi burada mən bütün zərəri tanıdığım uşaqlar, bu belə də olmalı. Yəni, yada saxlanan loss making kontraktda zərərin hamısı birinci il üçün tanınmalıdır. Loss making kontraktda zərərlərin hamısı birinci il üçün tanınmalıdır. İkinci ilə zərər saxlamamalısınız. Bu belə. Deməli, deyir ki, salary and other contract to customers during the year and identify the performance evaluation is satisfied over time. Recognizes progress towards conclusion. Input metoddan istifadə edirik. Bana fikir verin. Costs to date compared to total costs. Və costs to date, əla. Buraya qədər bildik ki, input metoddan istifadə edirik. Total contract price 1 milyon. Yazırım bura 1000. Ondan sonra cost to date incurred 500'dür. Tamam. Yazıram bura çıxılsın 500 və sonra da çıxılsın estimated costs to complete 300. Bunu da qeyd elədim burada. Work invoiced to date, yəni qayməsini kəsdiyim kişinin məbləği 600'dür. Okay. Deməli birinci yazıram buradan credit cash. Yəni faktik olaraq nə qədər pul xərcləmişəm? 500. Ondan əlavə olaraq yazıram debit receivable credit contract. Ne kadar? Debit receivable olacak. 600. Credit contract da hemçinin 600 olacak. Bu böyle. Ondan alavı olarak görev başka nelerimiz var? Başka da bir şey yoktur. Output metodu esasen işleyirse şu anda götürüp 500'ü böleceksin 800'e. 500 bölünsün 800. Neçə faiz veririz? 62,5. Gəlirləri də 62,5 faizdən tapasınız. Özür istəyirəm, input metodu əsasən. Xərcləri də satışmaya dəyərində output metodu əsasən tapasınız. Bu belə. Bunu belə tapandan sonra götürüb satışmaya dəyərini yazacaqsınız. Debit cost of sales 500. Vəssalam. Kreditdə cash 500. Bu ikisi bizə %100 verdi. Buradan kontrakta məbləğ 0 gedir. Ondan sonra isə satış üçün də yazacağıq debit kontrakt 625. Kreditdə yazacağım buradan sales, yəni revenue 625. İndi gəlin bunu maliyyə hesabatına işləyək. Maliyyə hesabatını işləyəndə mənim buradan salesim olur 625, receivable'ım olur 600, ondan sonra satışımın maya dəyəri cost of salesim olur 500, ondan sonra cash'ım buradan 500 azalır, ondan sonra bir dənə son olaraq qaldı kontraktım. Kontraktım kreditdə çoxdur yoxsa debitdə? Xeyr, debitdə çoxdur. Debitdə çox olduğuna görə mənim kontrakt əsətim qalacaq məntiqlə və nə qədər? 25 qədər. İndi məndən nə istəyir? Deyir ki, what is the contract asset? Kontrakt əsətin dəyəri 25-dir. Gəlin, baxaq. Kontrakt əsətin dəyəri gördüyünüz kimi 25-dir. İndi burada hesablama metodu fərqlidir. İndi o necə hesablayırsa, siz də elə hesablaya bilərsiniz. Nəticə etibarından eyni cavaba çıxacaqsınız. Bu, burada elə bil ki, kontrakt estimated total profit heç. Burada fərqli metod istifadə edir. Revenue nə qədər aldıq? 625, elə mənim elədiyim metodla indir. Baxın, mən də ən sonda total revenue-dan, total belə deyək də invoice məbləğinə çıxdım, 25 aldım. Bunlar da belə eləyiblər. Ümid edirəm ki, fikrimi izah eləyə bildim. Və salam uşaqlar, bugün Kaplan'ın Fine Revenue testlərinin izahı ilə bağlı deyəcəklərim bu qədər. Ümid edirəm ki, fikrimi az çox sizə izah eləyə bildim. Əgər videonu faydalı hesab edirsinizsə, dostlarınızla mütləq şəkildə paylaşın ki, onlar da faydalansınlar misalların, məsələlərin həllindən. İnşallah növbəti dərslərdə sizlərlə yenidən görüşmək ümidi ilə. Hələlik.